məşhurların yaşadığı bir məhəlləyə gəldim. Burada çox tanınan insanlar yaşayır. Elə Pünhan da burada yaşayır, amma ev hədiyyədir, kirvəsi. İzzət qardaş tərəfindən Pünhana hədiyyə veriblər. Maşallah, belə kirvəsi var imiş. Hərdən onunla mənim maraqlı söhbətim olur efirlərdə. Aş, sus qoymuşsan çöldə məni. Vaxt vədədir. Hoş gəlmişsən. Nə tərsən? Da bir dəvə bəsdir də. İranda o qədər toyda bir üzümdən öptürür, sonra bu üzümdən üç dəfə. Üç dəfə, hə? İrandaydın, ha, bu yaxınlarda? Mən də onu elədim beş dəfə. Nəyi beş dəfə elədin? Hə? Üzümdən görüşməyə də, iki də bəsdir. Kefin necədir? Şükür, gözəl. Ayaqqabını soymaq lazımdır, evdə sən də Avropa sayaq gedirsən. Mən çəkilişə görə elədim. Yox, lazım deyil. Yaxşı, evi yoxdur. Öz evində. İstəyirsən ayaq qablı gəlsdir, ayaq yalın gəlsdir. Kefin necədir? Şükür, əla, sən xoş gəlmişsən. Çəkiliş qrupası xoş gəlib. Bu evin qapısı həmişə özünə açıq. İzzət kimdir? Mənim yaxın dostumdur və... Evi hədiyə verib sən? Bəli, həm də oğlun kirvəsiyə. Nə yaxşı, kirvə-kirvi ev hədiyə verir. Özü də tovuzlandı, ürəyə də böyükdür. Neçə taxtı? Üçdür, hə. Salam əleyküm. Ananızdır? Hə, hə, mamamdır. Maşallah. Hər şeyi də pişirib, düşürüb. İki qonaqlar gələcək. Mən birinci çay içəcəm. Sonra yemək yiyəcəm. Yemək də var, nə bilim, hər şey var. Anamız nə pişirmişsiniz? Pulaq pişirmişəm. Maşallah. Allah bilir. Hansı bölgədənsiniz siz? Hacıqabıl. Hacıqabılın pulaq. Fərqli olur, eyni. Elə də, yəni Qarabağlılar kimi yox. Bu dədəsini yaman çox istəyir, atasını. Həmişə gəlir, deyir, atam xəstədir, sabir əzna xoşlayır, nə bilim, pul tökdüm ona, nə qədər əməliyyat edətdirdir. Düz deyir. Ay, firma, indi nə var, hamısını deyim ana var. İpə sapa yaxtmadı. Gördüyündən də. Mənlə də o danışdığını, söhbətlərini, hamısını deyim. Neçə uşaqınız var? Dörd, üç qızı, bir oğlu. Bir dənə bu. Bu biraz dəli soğuluğu var. İpə sapa yatmır, sözə qulaq asmır. Niyə belə olub? Deyir ki, uşaq vaxtı yıxılmışam, anam əlindən yerə salıb məni. Üstü yoxsa, mən niyə deyirsəm ki, yoxsa? Heç, heç, özü deyir, yox. Özü deyirdi mənə. Ara qızışdırma. Dəbəmirsən efirdə. Olmaz, yox. Biraz da yuxlu olur, çox yuxlu olur. Efirə geçir. Efirə geçir. Həmçə deyirəm. Maşını yaxşı idarə etmir, gəh atı vurur, gəh nə bilim ki, bunları eləmişsən. Olur da, indi o göz nəfisdir də olardı. Amma yaxşı olandı. Yaxşı olansın, ürəyi təmizdir, düzdür, ürəyi təmizdir, özü də sevənləri də çoxdur. Bəli, Allah necə deyim, bütün evlatları qorusun, Pünhan da olur. Gəl əlləşin siz elə burada. Həqiqətən də Pünhanın gözəl ürəyi var, oğlum olduğuna görə deyil. Yəni siz də sağ olun ki, sayıb Pünhanı bu gənc yaşında, Efirlərə dəvət edirsiniz. Sən Allah, öz əlinlə çay içir bilər mənə. Görə elə biləcək. Çay da hazır burada. Özüm sana var qaynı. Yəni, nətər deyim, Pünhan gözəl rəylə, qəlbi saf, özü hamı bilər onu. O, elə şeylər var, əsəbi ola bilər, bəzi şeylər var da olur, istər istəməz insanda. O, təbii ki, o... Bu zamanın nəbzini tutub artıq, bilir nə eləmək lazımdır. Şükür Allaha ki, Zahir müəllim, mən... Pünhan çox, indi bilirsiniz, çox əziyyətlərlə bu yerlərə gəlib çıxıb, çox, çox, çox. Amma həqiqətən də qurban olma gözəl Allaha ki, bizim əziyyətimizi yerinə qoymayıb. Şükür o Allaha, həqiqətən. Ailə çətin idi, vəziyyət çətin idi. Çox çətin olub. Mən demirəm, düzdür, o bir dəfə efirdə də dedi ki, atam Rasiyada olub, amma Pünhan Rasiya oğlu. Rusiyada yaşayan valideynin oğlu kimi gəzməyib.
ata şotuna, ata hesabına. Yox, hə, mən... Bana bak, bende tamam, bana bak, bir buna bak, kam yedin, soyu çıxardı. Bana bir, özü çıxardı, kamfiyeti soyu dedik, zahar çayız. Yəni, söhbəti mən düzgünlüyün deyirəm. Yəni, o kiminsə hesabına gəlib bu yerə çıxmayıb. Pınahan çox əziyyətlərlə. İndi yaxşı qazanır maşallah. Şükür Allah. Veririm qazancını gətirib anasına. Verir, niyə verir? Yox, sözü gizlədir artık. Yox, şəxsən deyirəm, onun sayəsində yaşayırıq. Yəni biz elə imkanlı olmamış ol. Mənim yoldaşım yəni Rusiyada milyonlar qazanmayıb. Adicə belə, yəni çörək pulu. Allah verir. Çörək pulu. Amma bunu bu dəqiqə hər şey edən bu da. Hər şey eləyir. Özü də ki, mən o vaxtı tələbə vaxtı utanırdım atama deyəm ki, mənə Moskvadan pul yollar. Neçə yaşın var idi onda? Onda mənim 9-10 yaşında. Hə, yox, ASF-sinalda 14-15 belə də yaşlarımda. Elə o yaşlarda? ASF-də oxuyanda o şey sən 11-ci sınıfı qutardın, qəbul oldun həmin ilə ASF-ə. 18-19 yaşlarında. 19 yaşında sən dədəndən pul istəyir, tam mı? Yox, yəni o vaxt işləmirdi. Eləmirdim də. Yəni onda elə adicə orada burada məclisdə, yəni toyda oxuyurdum. Son vaxtlar nə etdin? Yəni tələbə vaxtı deyirəm ki, utanmışam ki, ata mənə pul yollar. Özün qazanırsan, nə etmirsən o qazancının sayəsində? O qazancının sayəsində nətər deyərlər? Ev eşi elə bilmirsən, kətdə, hə? Kətdə evimiz var idi də, indi təmir elədi, söktür. İndi o qəşək remont elədi, qəşək həyəti bazanı düzəltdirdim, darvazanı dəyişdim, də pis gündəydi. Hə, hamısın. Hamısın evləndi. İndi bir dənə qalan evlənmək, amma bunu gec evləndi. Nə bilim. Bu evləndi, evləndi, siz yaddan çıxacaqsınız. Estağfurullah. Gec evləndi. Neçə yaşın var? Neçə yaşı var? 26. Hələ deyiz, 31-də evlənərsən. Mən də elə evlənmişəm. Evlənmək Cavar müəllim, çox adam deyir, evləndir, amma evlənmək həmişə var, amma sənət elə bilər. Bunları gözəl gün bəxş elə, gözəl yaşat bunları, qulaq as, bunları yaxşı ananı, atanı yaxşı yaşat, qoy yağ bal içində yaşasan sonra evlənərsən. İndi əlimdən gələn eləyirəm, nədirsə, Allah verəndən. İndi o kariyerə qurmalısan ki, o İranda, maşallah, gözəl qarşılarlar özü orada mən çox kisə, çox pul, yox, mən elə bildim. Amma pulu mən yığan, elə bildim. Pulu yığanda baxırsan ki miqdar azdır bizim pulla çəkəndə. Mən elə bildim ki Xəzər üçün belə qəşəng pul idi. Elə bildim. Dedim gedib Bakıdan bir dənə ev alacam. Bir hamısı bir yerdə heç 100 dollar eləmirdi. Azdı. Amma yaxşı gəldin ha. Hə, orada qəşəng çəkişlər olur. Mən çox sevirlər İran cəmaatı. Bizim Azərbaycana salam. Hə, bizim Azərbaycanlılarımızı yəni həqiqətən də çox dəyər verirlər. Çox gözəl də qarşıladılar, gözəl də ünsiyyət qurdular, həqiqətən çox sevirlər məni. O neçənci il idi Muğam müsabiqəsinə gəlmişsən, tanınmış bir ifaçı sizi orada kəsib. Sonra toyuna dəvət edib, qovumların toyuna, elə bir şey olub bu? Olub, prosta istəmir əvacəm. Adını demək artıq. Oxuya bilmirdin ki, sən o vaxt kəsmişsin. Oxuyurdum, məndən də qəşəng oxuyan var idi ki, onun da səsi var idi. O da kəsdilər, daha önce mən onun yanında nətər, o kəsib, mən tələbə yoldaşım olub, səsi qəşəng. Sən onda bu il hazırlaşdı Muğam müsabiqəsində. Muğam müsabiqəsində, valla, getdim o vaxtı. Mənə müəllimim, zabit müəllim, bizim resursumuzun salamlayıram. Ustadımızı, o da mən arxaneçi, mən oradan keçəcəm. Nə oxudun orada səni kəsdilər? Orada mən caharcı oxudum, prosto caharcı çətin olandı. Sən də niyə çətin özü olsan? Orada bərdaşt elədim, sonra maya elədim. Amma haradasa nəsə elədim, düzgün eləmədim. Yox, onsuz orada ağzını açan kimi deyir, saxla da, yəni hiç oxumağa dəyməz. Yeah. Elə də, indi mən onu gördüm mən, başqa şey görmədim də, həvəsdən düşmədim. Yaxşı oxumamışsa da bəzi yerlər yaxşı oxumamışsa. Yaxşı ki, indi nətər deyimi, bu millətimiz, xalqımız var, dəyər verirlər, indi nəsə bilirlər, görürlər ki, sevirlər, dəyər verirlər. Ona görə də indi o demək deyir ki, şanım maşallah İrana da gelib çatdı. Orada mən kəsildim müsabiqədən, üstündən 2 ay, 3 ay keçdi. Mən Allah Taala sevdirdim bir nəğmə ilə. Bir tərəfdən bağlayanda bir tərəfdən. Hə, indi olur ki, o insanlar ki, məni kəsənlər də bir yerdə toyda da olur. O, yəni məni müsabiqədən kəsənlər. Bugünkü gündə toya bir düşürük. Hərdən deyirsən, niyə kəsdin məni?
Onsuz o ürəyində utanır da yani. Amma sən də qurban olum Allah'a, her şeyi veren Allah'dır. Allah ucaldır insanı. Vallahi o atan hardadır? O da, onlar da Allah yaradır. İşi hardadır? O rayondadır biraz. Şimdi o yani yaxşıdır. Ağır vəziyyətdir. Şükür Allah'a düzəlib yaxşıdır. Nəfsi beynində qalır. Hə, rəyindədir. Ona görə indi o buradadır, rayondadır. Bu evi necə sənə hədiyə verdi? Kirvə o mənə çatmadı. Əlacı ola birini də verər. Hə, o çox istəyir. Sənin kirvəndir də? Mən onun uşağın kirvəsi. Sən onun uşağının kirvəsi. Hə. Adı nə idi? Adıma çıxartı var. İzzət. İzzət. Tovuzdan. Özü də çox dəyərli oğlan. Deyinə birini də Zahir Kamala ver aparcıyə. Buradan deyirəm. Deyərəm. De. Görüm indi artıq olsun. Hə, Zahir Kamal ində nə qədər. Öz alın təri ilə qazanır. Sənin hamı bilir də ay Zahir. Ay Zahir. Baba bax, ətimiz, dırnağımızla. Hə, Quran haqqı. Cırma cırma qeylədik. Sən... Mən də kasıb bir kişinin oğluyam. İndi biz də əziyyətlə gəldik. Biz də kirayələrdə qaldıq. Yəqin mənim görüntülərimi YouTube-da baxmışsan. Yəni Allah Taala verirsə verəcək və uzaldacaq. Dostlar, biraz sonra biz qonaqlıq hissəyə, o bölmə keçidəcəyik. Görək sənin çağırışınla neçə nəfər gəlib. Marat xan, nə o istəmisiniz? Hərdən birdən bir kef məclisi olanda, evdə ad günü olanda Pünhandan kimi bir biraz cimcim elə də onu. Pünhanın sözün düzü hər ifası, hər muğamı. Ən ürəyimizə yatan. Yəqin ki, anam muğamı çox gözəl. Xırda anam muğamı burada. Əlim qulağında mən paylaşım. Evdə elə oturub məşq eləyirəm. Onlar ki, o nə tədim? Xırda. Doyurlar da o eşdə işte. Xırda muğam, anam muğam. Dəm də verən yoxdur ki. Eləyirəm da. Bahar çaydı arzu diləyim. Bahar çiçəkdir arzu diləyim, kaş arzu diləyin olaydım ana. Ürəyin yorulub zəif vuranda, yorulmuş ürəyin olaydım ana. Mən qurban demirəm dünya malında, ay aman, ay aman, ay aman, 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 aman. Mən qurban demirəm dünya malından, kaş özüm qurbanın olaydım anan. Qapını dəyməsin kədər dünya dəyən. Qapını dəyməsin kədər dünya dəyən. Səni sevmədim ədər dünya dəyən. Sənlən üzümdən səyər dünya dəyən. Bir də açılmasın yan, sabah mənim ayaman, ah ayaman. Maşallah, ananız çox cavandı, çox gözəl xanımdır, mamamın... çox gözəl anadır. İndi yaşı... Demə. Yaşını demərəm, yəni ona görə ki... Böyük, laf balacası budur. O bir suşallar neçə yaşlar var? Böyük 92-dəndir. 92-dən. Gəyində hesabları, yazıyyatda necə isə? 92 necə eləyir? Ana niyə görə zaman qalır? Fırlatma, mənə sual, 92-ci il necə yaş eləyir? Kimi? Hə, mən 3 bacım var da, yəni qardaşım yoxdur, amma belə... Çox çətin adam, mən bundan yola gedə bilmirəm. Siz çox istəyir, sakin. Rəhmətli Qədir Rüstəm. Allah rəhmət eləsin. Bunu mən... Bunu elə balaca Qədir kimi çox istəyirəm. Sözün düzü məktəbə aparanda də bu musiqi məktəbinə çox vaxtı düzü mənə gedib belə düzü. Balaca yaşında musiqi məktəbinə nənəsi ilə gedib. Nənəsi aparır. Sonra o musiqi məktəbimdə elə bir arada tədbirlər zatlar olanda Pünhanı mən ora aparmışam. Çox əziyyətlərlə apardım, amma ki... Axırda nəsə alınmadı da, yenə də qismət, şükür. Bəzi çox yerlərə Pünhanı mən can atmışam aparmağa. Musiqi məktəbin balaca vaxtı qutarandan sonra elə bir ki, mən Bakıya zada çox gətirdim, elədim. Həmişə bu mənim yanımda gedəndə qara kostyum geyinirdi, qalstuk da taxırdı həmişə. Həvəsi var idi, həmişə klasik geyinməyə. Keçəndə bir də gördüm kimlərsə, istəyir yaşlı təbəqə, istəyir cavan təbəqə deyirdi ki, Qədər Rüstəmə oxşayır, toçsun belə. Oxumaq yox, hərəkətlər oxşayır. Belə.
Torpağı ne deyirler? Torpağı sanırım. Sonra biraz Alim Qasımova oxşarlığı var. Yani fəxr eləyirəm ki, fəxr eləyirəm ki, Alim Qasımova oxşayır. Tək elə o yolda olsun və sevinsin xalq tərəfindən. Dostlar uzatmayaq, vaxt azalır. Yox, onu deyim ki, niyə görə bizi çox istəyirlər, sən də çox istəyirsən də, nöşün, ona görə ki, olduğum kimiyəm. Mən nə tərəm eləyəm. Bax, burada çəkilişdə də, qırağda da. Qonaqlar gəlib görürlər. İndi gedək biz qonaqlarımızı qarşılayaq, deyəm də. Mm-hmm.
Anası mülkünü ezer insanın, ona melhem çeken zaman olmasa, zulmet bir gecede yeyen insanın, nurlu bir sehere cuman olmasa, şeytanla meleğin farkı bilinmez. Namertle merdin sehti bilinmez. Yaxşı adamların kadri bilinmez. Güneşeyim söykenipdir vətənim, mən yanan ataydı imanım dinim, karxana qaradağ yerli gədəyim, kimsəsiz ağlayan bala yerim var mənim, obam var mənim. Ağəmbər, ağəmbər xəyalım subudur yenə, o cənnət diyarı düşübdür meynə. Azıq ki bilsildi dünya yüzünə, Füzuli adında ulum var mənim, ulum var mənim. Sən nə istəyirdin, nə itirdin, ah açıl alanda ya məhəbbətin. Sən nə istəyirdin, nə itirdin, ah açıl alanda ya məhəbbətin. Gör mənim başıma
Dostlar, heç yatsa yuxusuna girməzdi ki, Zaur gəlib çəkəcək. 18 il bundan öncəyə başlamışdı bu layihəyə. Onda sən olardı neçə, bir 10 yaşın sadın? Onda mən... Kətdə yadımdadır, baxırdım ki, gedirdin sənətkarların evinə, gedirdin öz gülünə, çiçəklə, hamısın, Allah haqqı. Bugün siz kişiləm ona görə. Yox, mənə tort gətiriblər. Mənə... Əli boş gələnlər oldu. Özləri gəlib. Onların elə özləri gəlməyi böyük bir şeydir, valla. O şəkil, səni demirəm, onu deyirəm, o şəkildir. O balaca... O şəkildir. O mənə dostum hədiyə eləyib, çünki mənə xəbərim yox idi. Valla. Yusif hədiyə eləyib mənə, onu seyirdik. Aqsaqqal kimi mana müəllimlə başladıq. Gecəmizə, mana mənim siz də xoş gəlmişsiniz. Pünhanla, ümumiyyətlə, sizi tez-tez görürük. Harada Pünhanla? Bilmirəm, nə çəkir? Yəni, xarakter, xasiyyəti? Oxumaq tərzidir. O qəşə şirin-şirin zarafatlardır. Yaxşı oğlandı, mana mənim. Yaxşı oğlandı, təbii ki, yaxşı oğlandı ki, onun evində oturmuşuq da. Yəni, o boyda sənətkar gəlib onun evinə. Deməli, xətirin istəyir ki, bu boyda uşaqlar onu görür. Yəni, Pünhan həqiqətən sözün əsli mənasında istedadlı oğlandır. Yəni, səsində çox maraqlı bir şey var. Yəni, müəllimlər bunu daxaya bilər. İstəyirsən, 30 dənə toyda olsun, səsdə yorulmaq, zat belə bir şey yoxdur. Maraqlı səsdir də, çox maraqlıdır. Belə də ki, sənət göz qabanında da bir gün xalq tərəfindən sevilirsə, məclislərə gedirsə, bizim burada dedik, nə olacaq demədi. Yəni, bir gün xalq sevir. Sizi başa düşdürürüz. Mirələmlə. O, mənim özümə qaranlıq qalır, kəlmir. Bu qardaşın dostluğu mənə çatmır. Mirələm, xoş gəlmişsiniz. Xoş gəldi, Sarı. Təşəkkür edirəm. Çox sağ ol. Bir gün Pünhanın evindəyik. Mənim üçün də xoşdur. Anası ilə görüşdük. Allah can sağlı versin valideynlərinə, atasına. Pünhan doğrudan zəhmətkeş oğlandı. Lap uşaq yaşlarından anası onun çox zəhmətini çəkib. Mən haradasa bir 10 il olar da Pünhan. 10 il, 11 il olar. Pünhan onda balaca uşaq idi. O vaxtda anası, Allah can sağlığı versin, yenə deyirəm. O analar doğrudan, valideynlərin ümumiyyətcə zəhməti heç zaman, yəni, yəni, insan olmasın ki, yəni, onu hiss eləməsin də. Yəni, o evlad olmasın ki, valideynin zəhmətini hiss eləməsin. O nanəcib olar yəqin ki. Ona görə, bugünkü gündə atasının, anasının qulluğundadır. Zəhmətkeş oğlandı, Allah yolunu açıq eləsin. Zəhmət çəkən insan heç vaxtı pis insan ola bilməz. Ona görə mən həmişə uğurlar arzu edirəm. Allah yolun daha da açıq eləsin, daha da işləri uğurlu olsun, xeyirli olsun, başından daşsın. O elə bir oğlandı ki, ətrafındakılara da yəni o əl tutan insandır. Elə bir ürəyi var, elə bir böyük ürəyi var. Mirələm, sən də çətinliklə böyümüsəm. Bir dəfə Ayzaurda Mirələmi biraz sirkələdim. Qəlbinə toxundu da, belə deyək, o söz-söhbət və kövrəldi. Bu da, yəni, həmişə ailəsinə bağlı bir insan olub. Hər kəs. Yəni, o hər kəsdə olmur, qardaş. Ara sıra olur. Heç elə müəllimlərdə var ki, heç. Amma sizdə, məsələn, bu da atasına bağlıdır, ailəsinə bağlıdır, anasına, yəni, belə deyək, başına fır-fıra kimi dolanır. Hər zaman Allah Teala ona görə ruhsun getirəcək. Analar, atalar, yəni... Yəni, hə, yox, yox, görəmirəm, sadəcə doğrudan o, nə bilim, elə bir hissdir ki, yəni onu duymayan evlad olmaz. Xoş gəlmişsiniz, Yeganə xanım. Kəfək balığınız necədir? Şükür, şükür, sizlər də gördüm, xoş oldu mənə. Doğrudan da burada deyilən Manaf müəllim böyüdü bizdən yaş-yaş, həm sənətdə, həm yaşda. Çox gözəl sözlər söylədi Pünhan haqqında, elə Mirələm. Gözəl sənətkarımız da doğrudan da o sözlərin hamısına layiqdir Pünhan. Çünki dəfələrlə eşənliklərində oluruq, yaxında, uzaqda, uzaq yol yoldaşlığımız da olub Pünhanla, rayonlar, bölgələrimizə də olub. O deyir, əziyyət çəkməyən insan deyir, o işləməyən dişləməz. Ona görə də böyüyü yerini bilən evladın hər zaman ilahi onun ruhsunu yetirir. Çünki bir dəfə bu yay ərəfəsində səhv eləmirəmsə Gəncədə idi, hə, Pünhan toydaydıq. Demək, toy başlayıb, Pünhan yoxdur, Mirələm. Bana, bundan çıməyən iş. Yox, doğrudan, hə, yox, doğrudan Allah can sağlığı versin, Allah ömür versin. Papasının, atasının vəziyyəti bir balaca yaxşı deyildi. Onu rayondan şəhərə gətirirdilər, xəstəxanaya iyiləşdirməyə. Yığdıq,
dedi ki, bu dəqiqə elə haldayam ki, mənim toy yadıma düşmür. Onunla danışıq, o səsinin titrəyişi mənim hələ də qulağımdadır, səslənir. Toy sahibinə də dedi ki, belə bir şey, amma gəldi çatdı. Toya Allah ömür versin, Allah can sağlığı versin o ataya. Pünhanın toyunda qol qaldırıb oynasın. İnşallah. Seymur, bunun hər şeyini sən bilirsən. Dostumdur. Necə oğlandı, bir tərif elə. Yaxşı, əla. Nə pis cəhəti var, onu da deyir. Yaxşı deyirsən, pis cəhəti nə deyir? Pis cəhəti yoxdur. Hə? Yox. Dost olduğuna görə, hə? Neçə ildir tanıdın sən? 8 il olar. Onlar da 8 il. Siz birdən bir popüler olub sevildiniz, yan-yana olaraq. Allah bu TikTok çıxardanın balası saxlasın. TikTok'da işlədilər. Yox, vallahi hiç ben okuranda TikTok yok idi. TikTok yok idi. Parıldamağı. Parıldamağınızı deyirəm. Birdən birə yan yana Pünhan, Seymur. Şey partlatsın onda. Ne bileyim. Ha, YouTube kanalı var da bu dəqiqə. Yani hiç TikTok. TikTok'a sosyal şəbəkə olsun. Onda hamı gələk tanınsın, sevilsin. Ondan da öyle. Bu başka şey deyil. Yani nefret çıkmamıştım da oradan tanındı. Ha, yok. TikTok'da. Instagram var. Sosyal şəbəkənin. Hadi onu demək istəyir. Niyə elə danışdın? Səni ilk dəfə mən çəkmişəm efirə. Heç TikTok var idi o vaxtlar. Yox. Ondan da qabaq. Ondan qabaq. Neçə yaşın var idi sənin? Düz deyirsiniz. Ondan qabaq mən tanınırdım. Amma bir yerdə, bir yerdə artıq... Mənim qabaq Seymur Jet... Amma bərabər parladınız. Yaxşı, belə deyək. Pünhanla bərabər nəsə bir duyetviz olub indiyə qədər? Olmayıb, yox. Olmayıb. Niyə oxmamışsınız? Bəs dostsunuz, bir yerdəsiniz bütün günü. Olacaq. Yaxın günlərdə. İnşallah. Qısa konkret. Manah müəllim yaxşı demişdi, dostunun bir evi var idi. Qulaq as, dostunun bir evi var idi, milyona verirdi dostunun evini. Deyib ki, sənə 600 minə verirəm. Manah necə demişsən, desin, pul çıxmıyor, 200 min. Mikrofona. Dostunun evini necə demişdin? Bir yoldaş var idi. Aha, dostunuz. Suruş ev satırdı, Pürhan ev alırdı. Dedi ki, mənə bir yarısını versin, yarısında verər də 5-6 aya, 7-8 aya. Nə qədər pul istədim ondan? Dedi, 200 mini verir. Hədə, dedi, 200 mini verir, qalanda işləyib verərsən. Bu da, dedi, təzə maşın almışam, başqa ev götürüb, bir dənə də ona görə şey eləmədi. Bu evi mənə dostum pay verir. Nə təhvə, yəni... Elə hamı... Elə pay deyəndə ki, yəni... Bir də 5 dot torpaq verir, var mı? A, buna bu, sabah gör nə qədər çox istəyir. Mirələm, doğrudan necə çox istəyir? Çünki niyə? Biri də qəbələdə 5 dot torpaq. Mən inşallah orada da dikərəm, gələrsə ona. İnşallah. Niyə görə onu verirlər, niyə görə mən çox istəyirlər? Ümumiyyətlər, xanəndələr, sənətkarlar, xalq dolandırır. Çünki bayaq vurguladım ki, özüm olduğum kimiyəm. Ona görə, yəni... Burada efirdə nətərəm, çöldə deyiləyəm də. Burada mən durub çöldə başqa cürə danışam, efirdə başqa cürə... Manah məlum deyilə eynidir, həyətdə məlum. Ona görə də buyurdakılarımız hamımız eyni, o nətər deyim. Sən başqa özü deyilin birinci, sonra... Yox də, yəni o müridir, maşallah, Allah ömür versin. Respublikada sənətkardır, özü də maşallah sevilir, özü də mənim dəyər dostumdur, qardaşımdır, yaxınım. Belə deyir, belə gəlmişəm. Bax, efirdə nətərdi, efirdə nətərdi, çöldə deyilədi. Valla, doğru. İnşallah, zaman hamısı olacaq. Valla, əsas odur ki, doğru yolda olsun, məqsəd olsun, o yolundan aralanmasın. Fikirləşdin ki, mən bunu eləməliyəm, mənim geridə ailəm var, bacı var, qardaş var, ata var, ana var. Ondan sonra hamısı öz yolunu tutacaq, zaman-zaman. Mən Merinin əziyyətini itirmərəm. Çünki Meri o vaxtı mən uşaq idim, bayaq dedi, mən, yəni, anam əziyyət çəkib mənim bu yerə gəlib çıxmamda valideynlərimin rolu var, əziyyəti var. Yəni, Meri məni öz evinə aparıb, mənim görüb oxumağımı və... Başından eləyə də bilərdi, amma o gördü ki, mənim anam, valideynim əziyyət çəkir. O da ona görə, o, necə deyim, qarşılığında mənə dəstək oldu, apardı Hacı Zabit müəllimin yanına, Zabit Nəbzadə, mənim ustadım deyir, salamlayırıq. 2 il mənə təməl nasıl dərs dedi, Allah ömür versin. Pul qoyub, heç siv və pul qoyub, qarışdı. Day da o mənə dəstək olub, Zabit müəllim. Demir, onu görürsəniz birini. Qardaş kimi cibvə qoymur. Miri, nöş qoymur, o qədər... Və dedə bunları. Utanmışam, çıxardım, tələbə baxdı. Mənə bax, mənə bax, gör nə deyək. Qulaq, heç nə deyək, vaxtımız azdır, qulaq az. Seymurdan bir gözəl ifa istəyək, Seymur, sən də canlı işləkdə, hamı canlı oxudu, sən oxumadın, qardaş.
ağlamadan derin. İnsanın rey güzel olanda sehrada gül açır orman düzeldir. Den sefirden biçir hırman düzeldir. Dertlere min cüre derman düzeldir. İnsanın reyi gözem olan kışta gözeldi, bulutta gözel. İnsanın rayı gözel olanda nezmede gözeldi, sükutta gözel. İnsanın rayı gözel. Düşende çiğnine o kara saçları, derin hayale dalına baktıca doymuram, baktıca doymuram o mehcamane akşamda. Düşende çiğnine o kara saçları, derin hayale dalına baktıca doymuram, baktıca doymuram. Oh,
nəxşirin sən, dünyam nəxşirin sən, sənin dadını bilməyən nə yazır, bilən nə yazır. Razı bırakmırsam bir kimsenin, razı bırakmırsam bir kimsenin, ölmeyen de yazır, ölen de yazır, ölen de yazır, ölen de yazır. Kimini şah edip kimini vezir, kiminin gözüne kettirin eşedir, kim için ağır şeledir dünyanın, kim için ağır tenedir dünya. Məzəsiz can ilə canan ola bilməz, sevda dediğin hər kəsə meydan ola bilməz. Meysiz məzəsiz can ilə canan ola bilməz, sevda dediğin hər kəsə meydan ola bilməz. Arifləri dindir ki nədir şeir ilə sənət, şair yaranan ömrə peşiman ola bilməz, peşiman ola bilməz. Girdim günəşin boynuna yanmayayım bir səhərim. Teşekkürler dostlar, çok sağ olun. Ayzaurun sonuna gelip çatdıq. Dostlar, necə başladı, necə bitti? Ayağın yüngüldü. Görək toyunda ne olacak? Eğer yağış yağsa, boran qopsa, demeli neyini yiyip? Nenelerimiz qazan dibi yiyip.
Yok. Yememsen? Yemeğini yiyip. Şeyipti. Ama şimdi yağışa bakır da yağacak yağmayacak. Kazan dibi değil. Kazan dibi ele yemeğin en güzel yeridi. Ben ele hem meşe sivirip yemişim. Toyumda da bir gün çıkmıştı ki o kazan neter olmuştu. Gerisine göre minnettarım. Ele Pınar'ın adından teşekkürümü bildiririm. Her birinize çok sağ ol. Kardeşlerim de çok sağ ol. Biz işimizi burada da yekunlaştırırız. Başka bir mekanda, başka bir evde, başka bir kesin konaklığında görüşmek ümidiyle. İmkan bir. Ben deyirəm ki, yani bir vaxt daralırdı. Onun önce de deyirəm ki, yani siz sağ olun. Çok, çok sağ olun ki geldiniz. Niye bana mənim? Bunu görəndə adamın yüzündə təbəssüm yaranır. Özü yaxşı deyir. Belki de özü bicdikçən eləyir ki, qoy görsünü. Belki de, hə. Bəs indi bir dəqiqə bundan qabaq dedim, qoy qutarsın sonra təşəkkür elə. Qoymur sən, o danışa danışa deyirsən, mən də təşəkkür. Kendimden örgənmişəm, bu halı könlüm. Xeyr, o elədir. Neyse, ışıqları söndürün.